Bakıda məktəbin tualetində kamera quraşdırılıb. Bakıda orta məktəbin ayaq yolusuna kamera quraşdırılıb. Xəzər xəbərin məlumatına görə, bununla bağlı video görüntü şagirdləri biri çəkərək Xəzər xəbərin WhatsApp nömrəsinə göndərib. Araşdırma zamanı məlum olub ki, kadrlar Bakıda Sabunçu rayonu Firuz Bayramov adına 22 nömrəli tam orta məktəbdə çəkilib. Görüntülərdən aydındır ki, məktəbdə ayaq yol kabinələrinin qapları yoxdur. Məsələni araşdırmaq üçün üst tutuq həmin məktəbə. Direktor müavini Novruz İsmailov bildirdi ki, həmin kamera oğlanlar üçün nəzərdə tutulan sanitar qovşağa quraşdırılıb. Ancaq həmin kamera heç vaxt işlək vəziyyətdə olmayıb. İşləməyən kameranın ayaq yoluna quraşdırılmasının səbəbinə gəldikdə isə, Novruz İsmailov bildirir ki, yuxarı siniflərdə bəzi şagirdlər orada siqara çəkiblər. Şagirdləri bu vərdişlərdən yayındırmaq üçün bu üsulu seçiblər. Sonradan kamera çıxarılıb. Şagirdlərin ayaq yolunda çəkdikləri elektron siqaret və qəlyanlar isə onlardan alınıb. Novruz İsmailov bildirir ki, həmin kamera quraşdırdıqdan sonra ayaq yolunda heç kim siqaret çəkməyib. Sanitar qovşarda kabinələrin qapısının olmaması məsələsinə gəldikdə isə, direktor müavini bildirirdi ki, məktəb tikilən vaxt orada qapı nəzərdə tutulmayıb. Novruz İsmailov bildirdi ki, qısa zamanda ayaq yolu kabinələrinə qapılar qoyulacaq. Xəzər xəbərin mövzu ilə bağlı daha ətraflı video materialını təqdim edirik. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra MİRTV kanalına abunə olmağı unutmayın.